Hazırda bir müddət əvvəl də yasta iştirak adı ilə gədəbəyd olublar. Kəndə böyük vəsaitlə gəliblər. Bir müddət əvvəl yasta iştirak adı ilə gədəbəyd olublar. Onlar kəndə böyük vəsaitdə pulla gəliblər. Bir müddət öncə böyük pul vəsaitləri ilə gədəbəyə ezam edilir. Səyyətükəndində ölkə gündəmlə çevrilən məlum hadisələrin əsl məzmunu ortaya çıxdı. İnsidentin böyüdülərək sonradan dövlətə qarşı mütəşəkkil və böyük aksiyaya çevrilməsinə cəhd olundu. Afiq Allahverdiyev, Etibar Cabarov, Dada Şirinov. Afiq Allahverdiyev, Etibar Cabarov və Dada Şirinov araşdırmalar göstərir ki, Afiq Allahverdiyev və Etibar Cabarov adlı Rusiya Federasiyasının vətəndaşları şəhər sakinlərinin arasında Nüfuzlu sosial şəbəkələrdən istifadə etməyi bacaran şəxslər müəyyən olunaraq, onların vasitəsilə 400 nəfərlik WhatsApp qrupunda təbliğata başlanılır. Kənd sakinləri arasında nüfuzlu sosial şəbəkələrdən istifadə etməyi bacaran şəxsləri müəyyən ediblər. Sonra da bu qrupu qruplar. Kənd sakinləri arasında nüfuzlu sosial şəbəkələrdən istifadə etməyi bacaran şəxsləri müəyyən ediblər. Bundan sonra 400 nəfərlik WhatsApp qrupu yaradılıb. Məlum olub ki, təxribatın hazırlanması zamanı təşkilatçılar Gədəbəyin keçmiş icra başçısı, bir müddət həbsdə olmuş AxCP üzvü Salih Rüstəmov və onun oğlu Sezgin Rüstəmovla da təmasa keçiblər. Təxribatın hazırlanması zamanı təşkilatçılar Gədəbəyin keçmiş icra başçısı, bir müddət həbsdə olmuş AxCP üzvü Salih Rüstəmov və onun oğlu Sezgin Rüstəmovla da təmasa keçiblər. Əlavə olan digər məlumatlarda isə keçmiş millət vəkili Nazim Məmmədovun da Bakıdan bu proseslərin koordinasiyası ilə məşğul olduğu bildirilir. Əldə olunan məlumata görə təxribatçıların keçmiş millət vəkili Nazim Məmmədovla da təmasları olub və Məmmədov Bakıdan bu proseslərin koordinasiyası ilə məşğul imiş. Bütün bunlarda əsas məqsəd xırda insidenti böyüdərək dövlətə qarşı aksiyaya çevirmək olub.